Bu gün iyulun 3-ü Azərbaycanlıların Mədəniyyət Mərkəzinin və Gürcüstan Azərbaycanlı Jurnalistlər Birliyinin təşkilatçılığı ilə Marneuridə Azərbaycanın Mətbuat Şurasının sədri Əflatun Amaşov ilə Azərbaycanlı jurnalistlərin görüşü keçirildi. Görüş Azərbaycanın milli mətbuatının 140 illiyinə həsr olunmuşdu. Tədbirdə mətbuatın tarixi, söz və ifadə azadlığı çərçivəsində Azərbaycan jurnalistikasının inkişafı və Gürcüstanda fəaliyyət göstərən Azərbaycan dilli mətbuatın problemlərindən söhbət açıldı. Tədbirdə Azərbaycan səfirliyinin rəsmiləri, Gürcüstan parlamentinin deputatları və Marneuli icra hakimiyyəti ilə bələdiyyə rəhbərliyi, Gürcüstanda nəşr olunan Azərbaycan dilli mətbuatda çalışan jurnalistlər və ziyalılar iştirak elədilər. Ayın 22-sində Bakıda çox böyük tədbir keçiriləcək Əkinçi qəzetinin ilk sayının işıq görməsi ilə bağlı və bununla əlaqədar Azərbaycan Prezidenti sərəncam imzalayıb Azərbaycan mətbuatının 140 illiyi ilə bağlı. Və əgər biz Azərbaycan mətbuatının tarixinə fikir versək, Tiflis dövrü Azərbaycan mətbuatında çox mühüm yer tutur. Çünki bizim ilk Azərbaycan dilində çıxan qəzetlərimiz Tiflisdə işıq görür. 1832-ci ildə Tiflis əxbarı, 1845-ci ildə Qafqazın o tayının qəzeti və 1879-cu ildə Ziya qəzeti, 80-ci ildə Ziya Qafqaziya, 1883-cü ildə Kəşkül qəzeti, 20-ci əsrin əvvəllərində məhz o müddətdə Bakıda, Gürcüstanda Azərbaycan dilli qəzet də yox idi. Məhz ilk 20-ci əsrin ilk Azərbaycan dilli qəzeti olan Şərq Rus qəzeti 1903-cü ildə Tiflisdə işığı gördü. 1906-cı ildə Molla Nəsədin jurnalı Tiflisdə işığı gördü. Ona görə də Tiflis mühiti Azərbaycan mətbuatı üçün çox doğmadır. Çox əzizdir. Və Tiflis mühiti Azərbaycan mətbuat tarixinin ayrılmaz hissəsidir. Ona görə də məhz belə bir tədbirin Gürcüstanda keçirilməsinin vacibliyini biz hiss etdik. Ona görə də bu tədbiri məhz biz burada keçiririk. Madona Çiyayev adlı məkanda Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Amaşov iştirakında böyük bir tədbir keçirilib. Bu tədbirdə Azərbaycan Mətbuat gününün 140 illiyi münasibətilə bu tədbirdə yerli jurnalistlər, qəzet redaktorları, eləcə də başqa ziyalılar iştirak elədi. Mən bütün Azərbaycan jurnalistlərinin hamısını bu günün münasibəti ilə ürəkdən təbrik edirəm. Onlara gələcəkdə yeni yerə yaradıcılıq arzulayıram.